Mədəniyyət Naziri Əbülfəz Qarayevin müavini Rafiq Bayramov saxlanılıb. Axşam azı məlumatına görə, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları az öncə nazirlikdə əməliyyat keçirib. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran çoxsaylı qanunazidd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizlik Xidməti tərəfindən əməliyyat istintaq tədbirləri həyata keçirilib. Axşam az xəbər verir ki, bu barədə DTX-nın İctimaiyyətlə Əlaqələr Şöbəsi məlumat yayıb. Bildirilir ki, aparılan araşdırmalar cinayət törətməkdə şübhəli bilinən şəxslər və törədilmiş cinayət əməlləri barədə ictimaiyyətə əlavə məlumat veriləcək.